Əziz şagirdlər, isim bölməsinin davamı olaraq ismin yəlik halını izah edirəm. İsimlərin yəlik halı bizim dildə in, ün şəkilçisi ilə düzəlir. İngilis dilində isə apostrof S adlandırdığımız şəkilçi ilə canlılar, cansızları isə isim of isim düsturu ilə düzəldirik. Canlı isimlərdə insan adlarının sonuna apostrof S şəkilçisi artıraraq yəlik hal düzəldirik. Məsələn, Samir's car, my daughter's dress və s. Əgər isim cəmdədirsə və sonu S ilə bitirsə, o zaman sonundakı öz S-in yazılır və yalnız apostrof qoyulur. Apostrofdan sonra təkrar S yazılmaz. Buna da biz deyirik ki, cəm isimlər S apostrofla yəlik hala çevrilir. Məsələn, girls, dresses, boys, cars və s. Əgər sözün sonu S ilə bitirsə və bu S sözün öz tərkibindədirsə, o zaman apostrof S yazıla bilər. Ancaq cəm şəkilçisi işlənəndə S apostrof yazılır. Əziz şagirdlər, cəm isimlər izahımızda gördüyünüz kimi fərqli şəkildə olur. Yəni, sonu S ilə bitən cəmlər var və kökdən dəyişən cəmlər var. Təki cəmi eyni qalan cəmlər var. Ona görə də onların yəlik halı fərqlidir. Kökdən dəyişən cəmlərin yəlik halını düzəldərkən biz heç vaxt S apostrof işlətmərik. Həmişə apostrof işlədərik. Tək halında da, cəm halında da. Məsələn, mən apostrof S, suit. Men olsa belə, cəm olsa belə, onun sonunda S olmadığına görə yenə apostrof S artırılır. Heç bir fərq olmur. Woman apostrof S, woman's clothes, women's clothes yenə apostrof S ilə düzəlir. Bunlarda heç bir fərq olmur. Çünki sonunda S ilə cəmlənmir. O yalnız S ilə cəmlənən sözlərə aiddir ki, orada S-dən sonra apostrof qoyulur və təkrarən S yazılmaz. Cansız isimlərin yəlik halını düzəltmək üçün of sözünüzündən istifadə olunur. Yenə ın şəkilçisini əvəz edir. Bu zaman bizim dildə məsələn deyirik otağın qapısı, ancaq ingilis dilinə çevirəndə burada otaq və qapı sözləri yerlərini dəyişir. Yer dəyişmə olur. Ancaq hər iki tərəfində isim olaraq of istifadə olunur və diqqət yetirmək lazımdır ki, bu birləşməni işlədərkən Z artiklından istifadə olunur. The door of the room, the key of the car, the cover of the book və s. Ancaq yenə oflu ifadələr və ofun digər sözünü kimi işlənmə yerləri olduğunu unutmayaq, onu qarışdırmayaq yəlik halla. Sonra demək, əziz şagirdlər, cansız isimlərin yəlik halını bayaq dediyim kimi isim of isim düsturu ilə düzəldirik. Bizim dildə otağın qapısı deyərkən burada yer dəyişmə olur. Qapısı otağın yazılır. İngilis dilinə çevirəndə the door of the room, the key of the car, məsələn, the cover of the book. Yəni bunlar nümunə olaraq göstərilir. Ancaq unutmayaq ki, of sözünüsü başqa ifadələrdə də işlənə bilər. Sözünü kimi də istifadə oluna bilər. Yalnız yəlik halda deyil. Onu qarışdırmayaq, diqqətli olaq. Sonra yəlik halı düzəldərkən əgər bir əşya 2 nəfərə məxsusdursa, müştərəkdirsə, o zaman 2 nəfərin sonuncu insanın adına apostrof S yazılır. Yox, əgər bir hərəsinin ayrı-ayrılıqda əşyası varsa, o zaman hər ikisinə apostrof S artırılır. Və unutmayaq ki, belə testlərlə çox qarşılaşacağıq. İnsanın bədən üzvləri, xasiyyəti və şəxsiyyəti
heç vaxt bir apostrof s ilə göstərilə bilməz. Yəni 2 nəfərdən birinə yox, hər ikisinə məxsus olmalıdır. 2 nəfər müştərək saça, ələ, barmağa və yaxud da xasiyyətə məxsus ola bilməz. Ona görə də hər ikisində apostrof s olmalıdır və hər ikisində apostrof s olan cümlələrdə də mütləq şəkildə isim cəmdə olmalıdır. Yalnız saç sözünü çıxmaq şərti ilə, çünki o sayıla bilməyən isimdir. Sonra əziz şagirdlər, əgər isim mürəkkəb isimdirsə, onun ən sonunda apostrof s yazılır. Ad və soyadların yəlik halını düzəltdikdə isə biz fikir verməliyik ki, əlbəttə bilirik ki, söhbət bir şəxsdən gedirsə, apostrof s olacaq. Ancaq söhbət bir ailənin bütün üzvlərindən gedirsə, o zaman o z ilə başlanacaq və sonu s ilə bitməlidir. S və apostrof. Yəni bu sizin üçün ipucu olsun ki, Mr. Mrs. əgər soyadın qarşısında varsa, o zaman söhbət bir insandan gedir. Apostrof s qəbul edəcək. Yox, Mr. Miss sözü yoxdursa, o zaman z işarəsi, z artiklı olacaq. Bu, ailənin bütün üzvlərini nəzərdə tutmaq üçün onların cəmliyini göstərir. O zaman s ilə bitəcək. Z Aliyevs, Z Məmmədovs, sonra apostrof yazılacaq. Diqqətli olmaq lazımdır və yer bildirərkən əziz şagirdlər, yenə yəlik haldan istifadə olunur. Cümlələrin adətən sonunda gəlir. Bilirik ki, yer zərfləri cümlələrin sonuna gəlir. Və sonuna mütləq şəkildə fikir vermək lazımdır. Cümlənin yalnız başlığında olmamalıdır. Yəlik hal sonunda da ola bilər. Məsələn, xalamgildə, əmimgildə, ondan sonra aptekdə, diş həkimində olduğunu göstərərkən apostrof s-dən istifadə olunur və bu da ismi yəlik halı sayılır. At my uncle's, at my aunt's, at my friends, dostumgildə, at Kate's. Burada home, house sözlərini çıxıblar. Apostrof s ilə o adama məxsus olan evi göstərmək üçün istifadə edirlər. At the dentist, diş həkimində, at the grocers, shop sözü orada istifadə olunur. Ərzaq mağazasından söhbət gedir. Diqqətli olmaq lazımdır. Bu sözlərdə də sonu s apostrofla bitə bilməz. Yalnız apostrof s ilə bitə bilər. Əziz şagirdlər, unutmayaq ki, apostrof s yalnız yəlik hal deyil. Həmçinin is, has, as sözlərini qısalmışı kimi də istifadə oluna bilir. Ona görə test işləyərkən çox diqqətli olmaq lazımdır və apostrof s-dən sonra yalnız isim artırılmasına diqqət yetirməliyik. Yəni let's, his, that's, where's, what's, which, whose, these bunlar yəlik hal deyil. Yəlik hal olduğunu göstərmək üçün orada mütləq şəkildə apostrof s yanında ya isim olmalıdır, ya sifətli isim, ya fe'li sifətlə isim, ya da sayla isim. Apostrof s-dən sonra gerund da gələ bilər, çünki o isimləşmiş feillərdir. Yəlik hal hesab olunmayan hallar isə aşağıda qeyd olunub. Bunlar da sizə test işləyərkən çox böyük ipucudur. Yəni apostrof s-dən sonra əgər əvəzlik gəlirsə, o izdir. Sifət gəlirsə, isim yoxdursa yanında, o izdir. Artikl gəlirsə, yenə də o yəlik hal deyil. Söz önü gəlməməlidir. Say, rəqəm isimsiz formada gəlməməlidir. Feil, feilin ikinci forması, feilin birinci forması gəlməməlidir. Get, got, been, zərf, very, always, often, already, just, going to, fond of, eager to, let's, it's, this, not, here ifadələri işlənməməlidir. Buna diqqət yetirək. Və əziz şagirdlər,
Yəlik halda bir məqama da diqqət yetirək ki, əgər ismin qarşısında an varsa, o zaman isim təkdə olacaq və apostrof s-lə düzələcək. Və orada s apostrof gələrsə, o yanlış cavabdır. O cavabı düzgün götürə bilmərik. İsmin qarşısında few, a few, many, several və yaxud da birdən yuxarı istənilən rəqəm gələrsə, these, those işarə vəzikləri gələrsə, demək ki, bu isim cəmdədir. S qəbul edəcək və sonra apostrof qoyulacaq. Yəni S apostrof işarəsi olan deməli variantı seçməliyik. Biz orada tək isim götürə bilmərik. Sonra yadda saxlayaq ki, günəş, yer kürəsi, ay, dünya kimi sözlər, zaman bildirən sözlərin bəziləri, məsələn, yesterday, tomorrow, today sözləri heç vaxt cəmlənə bilməz. Çünki biz bilirik ki, yer kürəsi bir dənədir, günəş bir dənədir. Yəni bunlar cəmlənə bilməyən isimlərdir ki, tək varlıqlardır. Yesterday, tomorrow, today də həmçinin cəmlənə bilməz, yalnız apostrof s qəbul edir. Yəni bunun səhv formasını, s-li formasını siz dəfələrlə testlərdə qarşınıza çıxacaq. Bunu heç vaxt düzgün götürməyin. Yenə zaman bildirən sözlərə gəldikdə, əziz şagirdlər, yenə eyni şey baş verir. An artiklı varsa, minute, week apostrof s-lə, two olsa, three olsa, 2 weeks s apostrof, 2 minutes s apostrof kimi düzəlməlidir. Diqqətli olaq.